Git başla oxumağa. Qayğı, Nağır baba oğlu Toğrulu Qarabağ döyüşlərində itirmişdi. İndi o qonşu mənzildə tək yaşayır. Qış ayları idi. Nağır baba xəstələnmişdi. Anam dovğa bişirdi. Atam isə mağazadan portağal noğul Portağal qoğa noğul aldı. Biz Nağı babanın yanına getdik. O atamla məni görüb sevindi. Evə qayıdanda atam mənə dedi. Yaşlıların qayğısına qalmaq lazımdır. Aşağında oxu. Bu nədir? Bax. Doğma. Oğlu. Bizim orası olma sözü yok da ki. Doğma. Oğlu öyle bağırdı. Doğrunun bağı yayıldı. Yayıldı ne demek kız? Yayıldı. Anayın kızını ezber danışım yadımda sakladı. Bir daha bunu oku sonra. Bir tarafta oku. Yok. Yaxşı danış. Qayğı, Nağı baba oğlu Toğrulu Qarabağ döyüşlərində itirmişdi. İndi o qonşu mənzildə tək yaşayır. Qış ayları idi. Nağı baba xəstələnmişdi. Anam dovğa bişirdi. Atam isə mağazadan portağal, qoğal, noğul aldı. Biz Nağı babanın yanına getdik. O atamla məni görüb sevindi. Evə qayıdanda atam mənə dedi. Yaşlıların qayğısına qalmaq lazımdır. Aferin, alqış düzünü.